Dəyərli vətənlər, son dəqiqə məlumatı, İlham Əliyev ölkədən 30 milyon dollar çıxartdı. Bəli. Əvvəlcə sizə bir şey xatırladım. Bir neçə gün öncə ölkəyə qırmızı rəngdə London taksiləri gətirildi və bu gün açıqlama verdilər ki, o taksilərə cəmi 13 milyon manat xərclənib. Əvvəlcə gəlin bu videoya baxaq. Bax, bu həmin o taksilər var idi, o Badımcan taksiləri, bax. Nə bilmirəm, göstərə bilirəm, göstərə bilmirəm. Bax, bugün hamısı onlar qarajda yatır. 100-dən çox, bəlkə 1000-dir, sayın bilmirəm, qarajda yatırlar. Və məqsəd nə idi burada İlham Əliyev təzədən o 100 dənə taksini gedib, indi öz dediyindir, mən dəqiq rəqəmi deyəcəm, çünki bu məlumat mənə prezident aparatından, bəli, birbaşa prezident aparatından gəlir. London taksilərinin Azərbaycana gəlməsi ölkədə 4 qat pul çıxartmaq idi, yəni nətər. Əslində heç 13 milyon manat deyil, 13 milyon manat deyil. Ora 900 milyon, o 100 dənə taksiyə 900 milyon pul xərclənib. İlham Əliyev 13 milyon göstərdi, amma əslində isə dövlət büdcəsindən 39 milyon dollar çıxartdılar və beləliklə 39 milyondan 9 milyonu getdi taksilərə, 30 milyonu isə İlham Əliyev gecəliklə təxminən bir həftə öncə xarici əməliyyat baş tutub, dəyərli həmvətənlər. Ölkədən 30 milyon dollar pul çıxardıb İlham Əliyev xarici offshore hesablara. Və bundan başqa ikinci bir məlumat, dostlar. Bu gizli məlumat, həqiqətən bu dediklərim. İlham Əliyev yenə Livana yenə maddi yardım göstərib. Milyondan çoxdur. Dəqiq rəqəm indi mən növbəti videolarda öyrənib deyəcəm sizə. Sadəcə mənə o prezident aparatından məlumat bunlar idi ki, İlham Əliyev ölkədən bu təxminən bir həftə öncə 30 milyon dollar pul çıxardıbdır. Yəni bu taksiləri yuyub da dövlət büdcəsindən pul siliblər. 39 milyon dövlət büdcəsindən pul silinibdir. Onun 9 milyonun taksilərə, hətta 9 milyon manat. İndi 30 milyon dollar isə İlham Əliyevin xaricdəki offshore hesablarından köçürülüb, dəyərli vətənlər. Livana isə yenidən milyondan çox pullar göndərilib erməni. Yəni Livan bilirsiniz nədir? Aslan terror təşkilatının yaradılığı Beyrut. Bax ora. Bəyənin, paylaşın dostlar.